Azərbaycanda koronavirusun delta ştamı aşkarlanıb. Bu barədə Səhiyyə Nazirliyi ilə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin birgə məlumatında bildirilir. Koronavirusların mutasiyaları nəticəsində meydana çıxan yeni variantlar bütün dünyada ciddi narahatçılıq doğurur. Bizim ölkəmizdə bu barədə istisna deyil. Epidemioloji vəziyyətin nəzarətdə saxlanılması üçün virusun genetik variantlarına dair mütəmmadi analizlər aparılır. Aparılan araşdırmaların növbəti mərhələsində son dövrdə ölkə xaricindən gələn şəxslərdən alınmış nümunələrdən 31-də delta variantı, 9-unda alfa variantı aşkar olunub. Dünyada və ölkəmizdə aparılan təhqiqatların nəticələri onu göstərir ki, virusun yeni və sürətlə yayılan təhlükəli variantlarından qorunmağın ən effektiv yolu vaksinasiyadır. Və bilirsiniz ki, bugün ölkəmizdəki sabit epidemioloji vəziyyətə görə də biz məhz vaksinasiya borcluyuq. Bu səbəbdən də bütün səhiyyə qurumlarının adından biz bir daha vətəndaşlarımızdan vaxt itirmədən vaksinasiya olunmalarını xahiş edərdik. Biz unutmamalıyıq ki, vaksinasiya ilə yanaşı fiziki məsafənin saxlanılması, maskalardan istifadə və əl təmizliyi kimi qaydalar virusun variantından asılı olmayaraq xəstəlikdən qorunmağın, dünyada və ölkəmizdə normal həyata qayıtmağın yeganə yoludur. Pandemiyanın sonunu görmək və gələcəyə sağlam addımlamaq istəyiriksə, biz mütləq və mütləq peyvənd olunmalıyıq.